Abşeron rayon polisi dairəsinin bir elanını diqqətinizə çatdırıram. Şəkildə gördüyünüz 36 yaşlı Sofiya Tural Aloğlu sentyabrın 11-i Abşeron rayonu Xırdalan şəhərində yaşadığı evdən çıxaraq bir daha geri qayıtmayıb. Onun boyu 178 cm, qara bəniz, saçları qara rəngdədir. Tural Sofiyevi görüb yerini bilənlərdən Abşeron rayon polisi dairəsinə və ya Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə məlumat vermələri xahiş olunur. Salam, axşamınız xeyir. Efirdə Qanundan Kənar, studiyada Toğrul Məmmədovdur. Bugünkü verilişimizdə görəcəksiniz. Beş ailə üzvünün qətlində təqsirləndirilən Əhməd Əhmədovun məhkəməsi. Cinayət məsuliyyətinə və cəzadan azad etmə faktı ki, cəzadan azad etmək anlamına gəlmir. Dələduzluq piramidası. 5 milyonluq əməliyyat. Mənim üstümə qoşulan 2000 nəfərə yaxın insandır və onlardan mənə faiz gəlir. Son illərin ən ağır cinayətlərindən birini törətməkdə təqsirləndirilən Əhməd Əhmədovun məhkəməsi yekunlaşıb. Xatırladaq ki, bu ilin fevralın 5-də Əhməd Əhmədov 5 ailə üzvünü, atası Mehman Əhmədovu, anası Pikə Əhmədovanı və qardaşı Məhəmməd Əhmədovu, bundan əvvəl başqa bir ünvanda bacısı Elmira Əhmədovanı və onun azyaşlı qızını balta ilə qətli yetirib. Ona qarşı Cinayət Məcəlləsinin xüsusi amansızlıqla 2 və daha artıq şəxsi öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Cinayət işinin məhkəmə istintaqı Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Səbinə Məmmədzadənin sədrliyi ilə keçirilib. Məhkəmə onun hadisəni törədən zaman anlaqsız olması qənaətinə gəlib. Əhməd Əhmədoğlu Azərbaycan Respublikası Cinayət Məcəlləsi 120.2.4, 120.2.7 və 120.2.9-cu maddələrinə nəzərdə tutulan əməli anlaqsız vəziyyətdə törətdiyindən Azərbaycan Respublikası Cinayət Məcəlləsi 20.1-ci maddəsinə əsasən cinayət məcəlləsindən azad edilsin. Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 21.2 və 91.0.4-cü maddələrinə əsasən şəxsin həm özü, həm də digər cəmiyyətin özləri üçün tələbə olması nəzərə alınmaqla ixtisaslaşmış psixiatriya stasionarında intensiv müşahidə altında məcburi müalicə şəklində tibbi xarakterli məcburi tədbir təyin edilsin. Sonrasında seçilmiş şəxs imkan tədbirdə qanunun qüvvəsinə aldıq dəyişdirilməsin. Qərar qanunu qüvvəyə mindikdən sonra onun ixtisaslaşmış psixiatriya stasionarında yerləşdirilməsi hazırda saxlandığı Azərbaycan Respublikası Səhiyyə Nazirliyi Respublika Psixiatriya Xəstəxanası publik hüquqi şəxsinə həvalə edilsin. İş üzrə maddi sübut qismində tapılmış geyim əşyaları bıçaq və balta qərar qanunu qüvvəsinə aldıqdan sonra məhv edilsin. Qərarın 20 gün müddətində Bakı Ağır Cinayət Məhkəməsi vasitəsilə Bakı Apellyasiya Məhkəməsinin apellyasiya şikayətlər prosesi verilir. Cinayət Məcəlləsinə əsasən hadisəni törədərkən anlaqsız vəziyyətdə olmuş və öz əməlinin faktiki xarakterini və ictimai təhlükəliliyini dərk etməyən və ya onu idarə edə bilməyən şəxs cinayət məsuliyyətinə cəlb edilmir. Ona məcburi müalicə təyin edilir. Tibbi xarakterli məcburi müalicə tədbirləri dedikdə nə başa düşülür və bu müddət cəzaya daxil edilirmi? Qanunvericiliyi araşdırdıq. Qanunvericiliklə müəyyən olunan tibbi xarakterli məcburi tədbirlər məhkəmə tərəfindən cinayət törətmiş, psixi pozuntusu, alkoqolizmdən və ya narkomaniyadan müalicəyə ehtiyacı olan şəxslərə tətbiq olunur. Psixi pozuntu şəxsin özünə və ya başqa şəxslərə zərər yetirilməsi təhlükəsi yarandığı halda tibbi xarakterli məcburi tədbirlər təyin edilir. Şəxs məhkəməyə dək icraat ərəfəsində sağaldıqda və tibbi xarakterli məcburi tədbirlərin tətbiq edilməsinə ehtiyac duyulmadıqda iş üzrə icraata qədəm verilir. Şəxsin səhhətinin yaxşılaşması və ya tam sağalması nəticəsində gələcəkdə tibbi xarakterli məcburi tədbirin tətbiq edilməsi zərurəti aradan qalxdıqda məhkəmə həkim komissiyasının rəyinə əsaslanmış müvafiq orqanın təqdimatı üzrə tibbi xarakterli məcburi tədbirin ləğv edilməsi və ya dəyişdirilməsi haqqında məsələyə baxır. Məhkəmə psixi pozuntusu olan şəxslərə psixiatr müalicəsi, ümumi və ya ixtisaslaşdırılmış tibbi psixiatriya klinikalarında tibbi xarakterli məcburi tədbirləri təyin edə bilər. Cinayət Məcəlləsinin 21-ci maddəsinin təsir altına düşən şəxslər barəsində psixi pozuntusu olan şəxslər kimi də onun barəsində tibbi xarakterli məcburi müalicə təyin edilmişdir. Onun barəsində müalicənin ən ciddi növü ixtisaslaşdırılmış psixiatriya
stasyonlarında intensiv müşahidə altında məcburi müalicə təyin edilmişdir. Məhkəmənin qərarına əsasən anlaşılan vəziyyətdə cinayət törətmiş şəxsi cinayət məsuliyyətindən və cəzadan azad etmək, faktiki cəzadan azad etmək anlamına gəlmir. Onun barəsində psixiatriya stasyonlarında intensiv müşahidə altında məcburi müalicə təyin edilmişdir və bu da faktiki olaraq azaddan məhrum etmə cəzasının bir gününün bir gün müalicəsinə bərabər tutulur. Məhkəmə barəsində tibbi xarakterli məcburi tədbirin tətbiq edildiyi şəxs sağalmış hesab edildikdə, tibbi rəy əsasında tibbi xarakterli məcburi tədbirin ləğv edilməsi haqqında qərar çıxarır və ya cinayət işinin ibtidai araşdırmanın aparılması və ya məhkəmə baxışının keçirilməsi üçün göndərilməsi haqqında məsələni həll edir. Şəxsin tibb müəssisəsində olduğu vaxt onun həbsdə saxlandığı müddətə daxil edilir. İnsanların az pul yatırıb çox qazanmaq istəyi bəzən onu olanından da edir. Bu istəkdən peşəkar fırıldaqçılar öz maraqları üçün istifadə edirlər. Böyük qazanc vəd verməklə inamı qazanıb aldadırlar. O kostdan sonra geniş yayılmış daha bir dələduzluq piramidası olan TOST-a qarşı kiber cinayətkarlıqla mübarizə baş idarəsi əməliyyat keçirib. Əlavə qazanc ümidində olan vətəndaşların bu istəyindən istifadə edərək onları aldadıblar. Aldadıb aldıqları pulların bir qismini qazanc adı ilə özlərinə qaytarmaqla, böyük qazanc vədi verərək zərər çəkənlərin 5 milyon manata yaxın pulunu ələ keçiriblər. Əməliyyat görüntülərini təqdim edirik. Kiber cinayətkarlıqla mübarizə baş idarəsi sosial şəbəkələrdə onlayn dələduzluq piramidası olan TOST platforması vasitəsilə insanların kütləvi şəkildə aldadılaraq pul vəsaitlərinin ələ keçirildiyi barədə daxil olan məlumatlar əsasında əməliyyat texniki tədbirlər həyata keçirib. Əməliyyatla piramidaya başçılıq edən şəxslərdən biri 43 yaşlı Namiq Cabbarzadə saxlanılıb. Digər şəxs 35 yaşlı Sahib Hüseynovun isə ölkə hüdudlarından kənarda olduğu müəyyən edildiyindən barəsində axtarış elan olunub. Müəyyən edilib ki, Namiq Cabbarzadə və Sahib Hüseynov TOST-a yatırım edən şəxslərə güya onların pul vəsaitləri hesabına süni intellekt vasitəsilə elektron birjada kriptovalyuta alqı-satqısı həyata keçirildiyini və nəticədə yüksək faizli qazanc əldə edəcəkləri barədə şirnikləndirici vədlər veriblər. Piramidaya daxil olan şəxslərdə inam yaratmaq və digərlərini də bu platformaya qoşmaq məqsədi ilə ilk dövrlərdə zərər çəkənlərə kiçik simvolik məbləğlərdə pullar əldə etmək üçün şərait yaradılıb. Faizlərin vaxtında ödənildiyi, eləcə də özlərinin TOST-dan qazandıqları gəlirlər hesabına lüks həyat tərzi keçirdikləri barədə reklam xarakterli paylaşımlar edilib. Yatırım edən şəxslərin qarşısında qoyulan digər tələb isə onlara göndərilən dələduzluq piramidasının linklərini WhatsApp ani mesajlaşma tətbiqi vasitəsilə qruplarda yaymaqdan ibarət olub. Müxtəlif üsullarla TOST-a cəlb edilən şəxslərin ödənişləri hesabına Namiq Cabbarzadə və Sahib Hüseynov zərər çəkənlərin 5 milyon manata yaxın pul vəsaitlərini ələ keçiriblər. Həmin vəsaitlər isə dəstə başçıları tərəfindən kriptovalyuta formasına çevrildikdən sonra elektron pul kisələrinə köçürdü. TOST xaricdə yaranıb, serverlər xaricdədir. Ölkəyə Hüseynov sahib Məhməd Hüseynovlu gətirib, mənimlə görüşüb, mənə link atıb və bunu ölkədə yaymışıq. Mənim üstümə qoşulan 2000 nəfərə yaxın insandır və onlardan mənə faiz gəlir. Namiq Cabbarzadənin ünvanına baxış keçirilən zaman isə iş üzrə əhəmiyyət kəsb edən maddi və elektron sübutlar aşkar olunaraq götürülüb. Faktlarla bağlı baş idarədə Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Dələduzluq piramidasında iştirak edən digər şəxslərin də müəyyən edilərək məsuliyyətə cəlb olunmaları istiqamətində tədbirlər davam etdirilir. Qeyd edək ki, TOST dələduzluq piramidası vasitəsilə zərər çəkən vətəndaşlar polis orqanlarına müraciət edə bilərlər. Dünən OKOS, bugün TOST, sabah isə hər hansı başqa bir ad altında dələduzluq piramidası ilə şirnikləndirici təkliflər ediləcək. Əgər sizə də şirnikləndirici təkliflər edilərsə, 100 ölçüb bir yatırım edin. Nümunə olaraq OKOS işini bir daha xatırladırıq. 10 minlərlə zərər çəkən milyonlarla mənimsənilən pullar. Baxın, əgər sizə asan yolla çoxlu pul qazanmağı təklif edirlərsə, aldadılma ehtimalınız böyükdür. OKOS cinayət işinə diqqətlə baxsanız, artıq sizi bu üsulla aldada bilməyəcəklər. OKOS beynəlxalq dələduzluq piramidasını ölkəyə Gülarə Abdullayeva və Xəyal Yaxyayev gətirib. Yaratdıqları şirkət vasitəsilə sosial şəbəkələrdə PR-ını həyata keçirməklə geniş yayılmasını təşkil ediblər.
PR-ı aparan şəxs əvvəlcə imkansız biri olması ilə bağlı video paylaşıb. Uşaq var deməli, bütün pullarımı, olan pullarımı dollara çevirdim. Çünki vəziyyət pisdir biraz dünyada, özünüz bilirsiniz. Pulları dəyişdirdim, o bir şey 20 dollar elədi. Siz də yəni ki, hərəkət edin, yoxsa sizi bildim. Daha sonra necə hərəkət etməli olması barədə paylaşımlar edilib. Yatırdığım pulun 50%-ni qazanc əldə etməni mümkün edən ingilis şirkəti barədə xəbərlər sürətlə yayılıb. Növbəti təbliğat bu sistemə qoşulan şəxslərin güya qısa müddətdə varlanması və bahalı həyat yaşamağa başlamaları ilə bağlı olub. Harada olursan ol, amma başda hərəkətin olsun, məqsədin olsun, qalxmaq üçün, irəli getmək üçün bir hədəfin olmalıdır. Hədəf yoxdursa, heç nə olmayacaq. Yəni, boş yerə çaba göstərməyin, heç nə olmayacaq. Hədəfli insanlara salamlar. Daim aktiv olmalısınız, daim enerjidə olmalısınız. Bir yoxla bir insan geri çəkilirsə, həmin insanın həyatda heç bir məqsədi yoxdur, məqsədi bəlli deyil. Piramidanın üzvü olmaq üçün ən azı 25 Amerika Birləşmiş Ştatları dolları investisiya etmək lazımdır. Eyni zamanda piramidanın özündə yatırılan vəsaitlərin həcmindən asılı olaraq bir neçə dərəcə olub. Rocky iş adamı, investor və ekspert. 25-100 dollara kimi 60 gün, 300 dollara 75 gün, 500 dollara 90, 1000 dollara 100 gün, 3000 dollara 150 gün, 5000 dollara 180, 10.000 dollara 200 gün sonra investisiyanın 50%-nə qədər ödəniş edilir. Qısa zamanda qazanmaq istəyənlərin inamını qazanmaq üçün rəsmi qeydiyyat sənədlərinin olmalarını təqdim ediblər. Rəsmi işləyirik, bir investisiyası vardır, direktorumuz Gülarə xanım. Bu da şirkətimizin güvənini, vergi nazirliyinə qeydiyyatdan keçmişik. OKOS-un təlimçilərinin məqsədi müraciət edənləri asan yolla, heç bir əziyyət çəkmədən böyük qazanc əldə etməyə inandırmaq olub. Onlarda bu alınıb. Hər halda zərər çəkənlərin sayı bunu deməyə imkan verir. OKOS-un rəhbərliyinin iştirakı ilə tez-tez süfrə arxası görüşlər keçirilib. Onlar qazandıqları uğurları növbəti qurbanları ilə bölüşüblər. Mən 9000-i düzəltdim. Sən 1000-i mənə keçərsən, dedi ki, yox, əziyyət çəkib qazanmışam. Dedim, ay sağ ol, sən mənlə ziyanıma şərik istəyirsən, xeyir ola xeyir və şərik elə. Olub da, eləyəsən olub ki, 30000 qoyurduq. Onun 15.000-in 7.000-in götürmüşəm. Soruşmuş ki, qardaş, bu şirkət nəyə görə bunu verir? Bunu izah eləyəndə adama, tutarlı şəkildə izah eləyəndə və insan bir şeyi başa düşür və bir şey cavab verir, sual verir ki, şirkət niyə bu qədər az pul verir? Gülarə Abdullayeva və Xəyal Yaxyayevin uydurduğu bu uğur hekayələri onları qazandırmaqda davam edib. Pul yatırıb qazanmaq istəyənlərin sayı günü-gündən artıb. Klassik piramida qaydası ilə. Hərə özünə sağ və sol qollar gətirməklə böyük pullar qazanmaq ümidində olublar. Fəallığı ilə seçilənlərə investor statusu verərək onlarla videolar çəkib paylaşıblar. Digərlərini də onlar qurban gətirməyə həvəsləndiriblər bu yolla. Beyləqəndə yaşayırlar onlar, rayonun özündə. Gördüm mənə WhatsApp-da bir video göndərdi. Dedi ki, dayı, bunu sənin şəkili, bu videonu, qonşumuzda bir qız var, onun mən WhatsApp-dan götürmüşəm. Baxdım ki, elə baxırdım, gördüm ki, sən bu mənə görəsə. Deyir, ondan soruşdum ki, bu nədir belə, bu haradadır səndə? Dedi ki, bu Mahir müəllimdir. Bu şirkətin başında planlardan biri olur. Öz də qəşətə bu qədər. Həqiqətən də mən bu günləri uşaq artıq bizim işimiz irəliyir. Sürətlə irəliyir. Bölgələr, ondan sonra, kətlər, hər yer. Maşallah. Bütün bölgələrdə görüşlər keçirən OKOS-un investorları yeni insanlar cəlb etməkdə davam ediblər. Bu şəxslər internet şəbəkəsində xüsusi lokal proqramlar vasitəsilə əslində mövcud olmayan kriptovaluta yaradaraq, güya onun beynəlxalq valyuta bazarında satışını təşkil etdiklərini və şirdilmiş yüksək gəlirlər vəd etməklə vətəndaşların pul vəsaitlərinə aldatma yolu ilə ələ keçiriblər.
Uydurulmuş kriptovaluta alanların sayı ümumilikdə 10 minə yaxın olub. OKOS rəhbərliyi ödənişləri vaxtında edə bilməyəndə onlara olan inamın azalmaması üçün müəyyən qrup üzvləri üçün ölkə daxili səyahət turları təşkil edib. Əyləncə məclisləri qurub. Gözəl qrupumuz gəlirlər. O yerdə gördüyünüz qara daşlar var. Hə, onlar böyük, kiçik var da, məsələn, orada. Qəbirlər. Yəni, uşaqların qəbir daşlarının simvolu kimi qiymətləndirilir. OKOS ailəsi. Çəkin də bizi orada, gəlin də. OKOS-un manusları. Maraqlı həyatının sona yaxınlaşmasını Xəyal Yaxyayev özü yaxşı hiss edib. Çünki vətəndaşlar onlara vəd verilən pulları ala bilməyəndə polisə üz tutublar. Lakin bundan xəbərsiz olanlar çox olub. Xəyala inanıb pullarını gözləyiblər. OKOS-a qoşulanların sayı qəfil azalmağa başlayıb. Problemlər də bundan sonra yaranıb. Piramidanın möhkəmliyi daim pul mədaxilindən asılıdır. Burada əsas bir prinsip var. Sonradan investisiya edilən pullarla əvvəl yatırım edənlərə ödəniş edilməsi. Bu sistemi idarə etmək çox çətindir. Çünki sərmayəçi və investisiya artdığı kimi ödənişlər daha da artır. Piramida sərmayə yatırımı azalanda çökür. OKOS-da istisna olmayıb. Çöküşün başlanğıcında olmasını yaxşı bidiblər pulları mənimsəyənlər. Bu səbəbdən OKOS rəhbərliyi əyləncə məclislərini son vaxtlar daha çox təşkil edib. Sulara demək istəyirəm ki, siz OKOS-un gücünü yaxın zamanlarda inşallah görəcəksiniz. Bu alqışlarda sizin Hələ də aldadıldıqlarını bilməyən investorlar Xəyal Yaxyayevi növbəti dəfə məhkəmə zalında hakimin ittiham hökmünü elan etməsindən sonra alqışlayıblar. Bu barədə bir qədər sonra. Bu kəsilən tort OKOS qərargahında kəsilən sonuncu tort olub. Investorlar səhəri çox acı xəbərlə açıblar. Daxili İşlər Nazirliyi 20 noyabr 2021-ci ildə piramida dələduzluq sxemi yaradaraq çoxsaylı şəxslərə aldadan dəstə üzvlərini ifşa edib başlıqlı xəbər yayıb. Gülarə Abdullayeva və Xəyal Yaxyayev həbs edilib. Mövcud olmayan kriptovaluta nağılı sona çatıb. Baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsinə OKOS-un rəhbərləri barədə şikayətlər daxil olmağa başlayıb. Onların icarəyə götürdükləri ofislərdə vətəndaşlardan pul almaları qeyd alınıb. Keçirilən əməliyyatla Gülarə Abdullayeva, Xəyal Yaxyayev və Yeganə Məmmədova saxlanılıb. Baş idarə əməkdaşlarının Mərkəzi Bankın mütəxəssislərinin iştirakı ilə apardıqları araşdırmalar zamanı müəyyən olunub ki, Bakı şəhər sakinləri Gülarə Abdullayeva, Xəyal Yaxyayev və qeyriləri ölkə daxilində İnsaksis adlı fəaliyyət istiqaməti qeyri-müəyyən olan şirkət yaradıblar. Daha sonra onlar OKOS beynəlxalq dələduzluq piramidasını ölkəyə gətiriblər. Bu şəxslər internet şəbəkəsində xüsusi lokal proqramlar vasitəsilə əslində mövcud olmayan kriptovaluta yaradaraq, güya onun beynəlxalq valyuta bazarında satışını təşkil etdiklərini və şişirdilmiş yüksək gəlirlər vəd etməklə vətəndaşların pul vəsaitlərini aldatma yolu ilə ələ keçiriblər. Ofislərə baxış keçirilən zaman işi üçün əhəmiyyət kəsb edən maddi sübutlar aşkarlanıb. Sübutlara baxış zamanı zərər çəkənlərin investisiya etdiyi külli miqdarda vəsaitlər barədə qeydlər tapılıb. Kağızdakı rəqəmlər 1500, 500, 450 dollar və s. məbləğlər olub. Investorların xəyalını puç edən Xəyal Yaxyayev OKOS-un pərdə arxası fəaliyyəti barədə istintaqa bunları deyib. Bizə müraciət edən vətəndaşlardan müxtəlif 3000, 5000, 10000, 2000, 1000 civarında məbləğlər alıb, birjada olmayan OKOS coinləri verirdik.
ve onların artmasını vəd edirdik. Bizim istifadə elədiyimiz OKOS coinları dünya birjasında yoxdur və heç bir qazanc gətirmir. Buna bənzər işlə məşğul olduğuma görə 2018-ci ildə mənə cinayət işi qaldırılmış, həbs olunmuşdum. Vətəndaşları aldadıb pul aldığıma görə peşmanam. Olmayan bir məhsulu satan şəxslər barəsində Cinayət Məcəlləsinin 4 maddəsi ilə cinayət işi başlanılıb. İbtidai istintaq gedən zaman investordan zərər çəkinə çevrilən şəxslər xəyalın həbs olunmasının bir ilinə həsr etdikləri videonu sosial şəbəkələrdə paylaşıb. Vətəndaşları aldadıb pul aldığıma görə peşmanam. Yalan. 216 zərər çəkənin olduğu cinayət işinin ibtidai istintaqı yekunlaşandan sonra baxılması üçün Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərildi. Məhkəmə hakim Azad Məcidovun sədrliyi ilə keçirildi. Aparılan məhkəmə istintaqı ilə təqsirləndirilən şəxslər elan olunan ittihamla təqsirli bilinib. Məhkəmənin hökmü belə səslənib. Məhkəmə qeyd edir ki, həmin iş üzrə ittihamdan 81 epizod çıxarılır və həmin məbləğ ümumiləşmə aparılaraq azalır və hər biriniz o hökmün surətini ala bilərsiniz. Məhkəmə hökm etdi. Yaxıyayev Xəyal Xanışoğlu qəti olaraq 15 il müddəti azadlıqdan məhrum etmə cəzasına məhkum edildi. Azərbaycan Respublikası Cinayət Prosessual Məcəlləsinin 318-ci maddəsinə uyğun olaraq təqsiri sübuta yetirilmədiyi üçün Yaxıyayev Xəyal Xanışoğluna elan olunmuş ittihamdan bir-bir adlarını çəkmək istəmirəm. 81 epizod üzrə ittihamdan xaric edilsin. Cəzasını ümumi rejimli cəza çəkmə müəssisəsində çəksin. Cəza çəkmə müddətinin əvvəli 17 noyabr 2021-ci il tarixdən hesablansın. Barəsində seçilmiş həbs qəti imkan tədbiri hökm qanunu qüvvəyə minərək dəyişdirilmədən saxlansın. Abdullayeva Gülərə Qulu qızı Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 178.3.1, 178.3.2, 193-1.3.1 və 193-1.3.2 maddələri ilə nəzərdə tutulan cinayət əməllərini törətməkdə təqsirli bilinsin. Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 178.3.1 və 178.3.2 maddələri təqsirli bilinərək 11 il, 11 ay, 28 gün müddətə azadlıqdan məhrum etmə cəzasına məhkum edilsin. Azərbaycan Respublikası Cinayət Prosessual Məcəlləsinin 318.1-ci maddəsinə uyğun olaraq təqsirli sübuta yetirilmədiyi üçün 81 epizod onun ittihamından xaric edilsin. Abdullayeva cəzasını ümumi rejimli cəza çəkmə müəssisəsində çəksin. Cəza çəkmə müddətinin əvvəli 22 noyabr 2021-ci il tarixdən hesablansın. Barəsində seçilmiş həbs qəti imkan tədbiri hökm qanunu qüvvəyə minənədək dəyişdirilmədən saxlansın. Məmmədova Yeganə Əbülfəz qızı Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 178.3.1, 178.3.2, 193-1.3.1, 193-1.3.2 maddələri nəzərdə tutulan cinayət əməllərini törətməkdə təqsirli bilinsin. Məmmədova Yeganə Əbülfəz qızı qəti olaraq 11 il, 8 ay, 28 gün müddəti azadlıqdan məhrum etmə cəzasına məhkum edilsin. Azərbaycan Respublikası Cinayət Prosessual Məcəlləsinin 318.1-ci maddəsinə uyğun olaraq tamamlanan 81 epizod xaric edilsin. Məmmədova cəzasını ümumi rejimli cəza çəkmə müəssisəsində çəksin. Cəza çəkmə müddətinin əvvəli 10 fevral 2023-cü il tarixdən hesablansın. Barəsində seçilmiş qəti imkan tədbiri hökm qanunu qüvvəyə minənədək dəyişdirilmədən saxlansın. Azərbaycan Respublikası Cinayət Prosessual Məcəlləsinin 207.6-cı maddəsinin tələbinə uyğun olaraq məlumat göndərilir. Yəni 81 epizodla əlaqədar, bundan əlavə müəyyən şəxslərin, hansılar ki, dəfələrlə ifadə verilib ki, həmən şəxslər, yəni
Babayeva Bahar Nadir kızı, Hüseynova Pervane Səfərəli kızı, Allahverdi ve Samirə Qasım kızı, Məmmədov Ağasəlim Ağaşərif oğlu, Paşayeva Xumay İmran kızı, Məmmədova Mehranə Nəriman kızı, Qurbanova Aygün Hikmət kızı, Qurbanov Emin İlham kızı ve diğerleri barəsində İbtidai istintak organı hüquqi qiymət versin. Məhkəmə iclası bağlı elan olunur. Belə, bu həftəlik bu qədər. Sonda unutmayın ki, qanunu bilməmək məsuliyyətdən azad etmir. Biz ayrılan vaxt başa çatır. Mən isə sizinlə növbəti həftənin bazar günü saat 22:50-də yenidən görüşəcəyəm. O vaxta qədər salamat qalın, qanundan kənarda qalmayın.